Hər vaxtınız xeyir. Bugün sizinlə Airfry aparatında qoz və fındıq ləpəsinin qabığını rahat təmizləməsini bölüşəcəyəm. Əsasən az-az götürsəniz daha rahat olacaq. Mən bir dəfəyə yarım kilo qoz ləpəsini əlavə elədim. İstədim görüm ki, nə dərəcədə bir yerdə eləmək olur. Alınır, çox gözəl də alınır. Daha rahat olması üçün az-az da əlavə edə bilərsiniz. Deməli, 200 dərəcədə 5 dəqiqə, cəmi 5 dəqiqəyə qoz da, fındıq da öz qabığından rahat bir şəkildə soyulur. Mütləq hava olan air düyməsini seçin. Orada grill düyməsi də var. Əsla grillə seçməyin. Çünki əsasən hava, isti hava qoz və fındığın qabığını rahat-rahat çıxmasına şərait yaradır. Gördüyünüz kimi əllə rahat bir şəkildə çıxır və əgər bütöv qalmasını istəyirsinizsə, təbii ki, dəsmal arasını bu cür etməyə ehtiyac yoxdur. Amma mən onsuz da içlik kimi istifadə edəcəyim üçün biraz oxalayıram və bir qədəri qabığı özü çıxır, isti-isti. Və sonra da əlimlə təmizləməyə başlayıram. Hətta bəzən olur ki, aralarında qalsa, bu cür bıçağın ucundan da yüngülcə toxunanda rahat bir şəkildə çıxır. Eyni ilə də yenə fındığı da. Yenə içində bunun demək ya qabı olur əlavə, ya da ki setkası. Mən setkasını çıxartdım birbaşa qabın özündə eləyirəm. Gördüyünüz kimi arada bir mütləq çıxardıb nəzarət etmək lazımdır. Gördüyünüz kimi 200 dərəcədə son 1 dəqiqə qaldı. Və arada taxta qaşıqla da qarışdırıram. Həm qabıqlar rahat çıxsın, elə yəni hazır olan varsa, həm də alt-üst çevrilsin. Demək olar ki, hazırdır. Son 1 dəqiqənin də bitdi və yenə eyni qaydada dəsmal içinə əlavə edirəm və fındığı ürək rahatlığından oxalamaq olar. Çünki bütövdür, xırdalanmır. Əksəriyyəti ilə dəsmalın arasında oxalayanda qabığı çıxır. Belə Novruz qabağı, bayram qabağı sizinlə bölüşdüm ki, daha əlverişli bir üsulu mütləq siz də bilməlisiniz. Kanalıma abunə olun, videolarımı like edin, rəylərinizi gözləyirəm və digər Novruz şirniyyatlarına aid videolarımda ilk artımda və pəncərədədir, sonluqda olan pəncərələrdədir. Oradan giriş edib faydalana bilərsiniz. Hələlik yeni videolarımda görüşmək ümidi ilə salamat qalın.